Perşembe pazar Kızıl TV'de efire kaydır komedi kana. Gülmeli mezeli sahneleriyle size gülüş verir komedi kana. Yepyeni sahneler Edirik her şeyin en güzelini. Sizlere gülüşüp baş ederiz biz. Sizin karşınızda komedi kana. Edirik'e kaydı komedi kana. Sponsorumuz Predo məhsullarıdır. Predo məhsulları həqiqətən də çox keyfiyyətlidir. Keyfiyyətli olması ilə yanaşı bir o qədər də sərfəlidir. Hələ bir özəlliyi də var ki, lap möhtəşəm. Sadəcə zəng edirsiniz və ya mesaj yazırsınız, düz qapınıza qədər ödənişsiz şəkildə çatdırılır. Yuyucu tozları, qabyon şampunları, gelləri, uşaq şampunları, maye sabunları, nəm salfetləri, hamının bilib istifadə etdiyi o məşhur əmici yumuşaq uşaq bezləri. Bu məhsulların keyfiyyəti ilə yaxından tanış olun. Sponsorumuz Darenka'dır. Təmiz havada, gözəl təbiətin qoynunda əlçəyə gələn süt, keyfiyyətli un və kəlb yumurtasının qarşımından mükəmməl dad yarandı. Uşaqdan böyüyə hamının dadından doymadığı, damaqda dad qoyan Darenka. Unu da bilməcəyiniz dad. Xüsusi sponsorumuz Bizondur. Bizon 2015-ci ildən istehsalata buraxılıb və qısa müddətdə inkişaf yolu keçib və bugünkü gün sevilən içkidir. Bizon yüksək ixtisaslı mütəxəssislər tərəfindən hazırlanır. Bizonun əsas məqsədi sizin sevimli içkinizə çevrilməkdir. Bizon için ki, ləzzəti dadasınız, həm də keyfiyyəti hiss edəsiniz. Ofisaytın yeni açılmış kitab ofisayt mağazasında 4 kitab alan yalnız 3-ünün pulunu ödəyir. Nizami rayonu Mehdi Abbasov küçəsi 13D ünvanında yeni açacaq kitab ofisayt mağazasında sizin zövqünüzə uyğun çeşit-çeşit kitablar sizi gözləyir. Buyurun kitab ofisayta. Grand Agro MMC şirkəti Olivia zeytun yağının istehsalçısıdır. Olivia zeytun yağı İspan, Fransız və İtalyan zeytun sortlarından hazırlanır. Olivia zeytun yağı Birləşmiş Ərəb Əmirliklərinə, Rusiya, Belarusiya və Qazaxstan kimi ölkələrə tədarik olunur. Ürək damar və həzm sistemləri üçün əvəz olunmazdır. Olivia, sağlam həyata başla. Səni mənə elçilikdə elə təhdirlər ki, mən dedim ki, mənim qismətimə elə bir sağlam qadın çıxıb ki, mən 10 il ərzində nə klinika tutmaram, nə də həkim. Yığışa bilməyə bu klinikada xəbərim var. Sambanlı həkim axtarırdım da, onu da MediPoint-də tapdım. Gözün aydın, həkim uşağım uşdunluğunu verdi. Mən bu dəqiqə bu MediPoint-in qabağında qurban keçim, sən də bax. Ay balam, ayıbdır. Neyinirsən ki, bu tərəfə? Sponsorumuz Şassi Avto Ehtiyat Hissələri mağazalarıdır. Şassi Avto Ehtiyat Hissələrinin sayca 17-ci mağazası olan Memara Cəmi filialı artıq xidmətinizdədir. Almanya, Amerika, Yaponiya və Koreya avtomobil ehtiyat hissələrinin satışını həyata keçirir. Həmçinin sürücülərimizə tək şəxsiyyət vəsiqəsi ilə sərfəli kredit imkanları və ehtiyat hissələrinə rəsmi zəmanət təklif edir. Yeni mağaza 4-cü mikrorayon dairəsi Cavadxan küçəsində yerləşir. Şəxsi, illərin təcrübəsi. Ay, axşamınız xeyir. Hər birinizi salamlayıram, xoş gəlmişsiniz, gələn ayaqlarınız var olsun. Bugün də sizlər üçün biri-birindən maraqlı, biri-birindən gülməli səhnələrlə gəlmişik. Və bilirsiniz ki, qabaqda bayramlar gəlir. Gözəl bayramlarımız gəlir və ən yadda qalan bayramlardan da biri 8 martdır. İndidən bizim komediyaxana ailəsi adından bütün xanımları indən təbrik edirik. Xanımlar, alqışlaya. Ürəkdən təbrik edirik və 8 mart günü ən çox udara düşən kişilər olur. Bəlik udara. Əhməd qardaşım, sizə tanış qədər. Və bugünkü səhnəmiz də ona aiddir. Kişilər olur. Nəyə görə? Kişilər axışır hara? Gül salonuna. Bax, gördüyünüz kimi gül salonu biz dekor qurmuşuq burada və bu dekora görə ax çiçəyimə öz təşəkkürümüzü bildiririk. Xahiş edəm, bir alqışlar gəlsin. Və hələ birinci səhnəmiz də gül dükanı. Gül dükanında nələr baş verəcək? İndi onu görəcəksiniz. Alqışlarınızla buyurun. Gəl, görək, gəl, sağ ol mənim. Gəl, görək, gəl. 14 fevraldır, 8 martdır. Çör oldun, oldun. Yoxsa heç nə. Gəl, görək. Müdür!
aldığın az gel bak. Telefonla oynama. Yok, özün şahı. İş değilim, yok iş değilim. Ver özünü. İş değilim. Ver şahı. Nana rahat olma, iş değilim. Sağ ol. Samet! Selam Melek. Selam Melek'im kardeş, hoş gelmişsin, hoş gelmişsin. Ne var ne yok? Yahsın sen ne de. Selam Melek'im, selam Melek'im. Ben verdim de selam da. Şahane de güzeldir. Gir. Mart geldi, dert geldi. Bu yaman sert geldi. Yaşa, yaşa. Hansından nesine ne? Der dama dama gelolar. Der ne takarsan karşına, o da çıkar karşına. Merhaba kardeş, bu dakika bir dakika. Der dosta. Ha, tamam, buyur. Bu dakika bu dakika, Remel Behrim'de kahve atsan içim kalacaksın. Gönlendirin. Bana menüş vermişsen kabakalar. Lan işçi dövsen sen. Beni. İşçi dövsen. Gelme lan lan. Dünyam gelirler. Gelme lan lan, nesiden ne istiyorsun? Kardeşim ne istiyorsan, nesiden ne istiyorsan. Selam Melek'im. Hoş gelmişsin, ne dersiniz? Ne ters, ne lazım? Bana her yüzüne güllerimiz var. Haa, bakıram haa. Buyurun, bak. Hansından renkli isteyeyim, buyurun. Haa, ne isteyirsen ne? Ne su aldı versen? Ne değil mi? Bırak, bırak, bırak. Ne satırsan sen burada? Ha? Pakraba satırsan. Ver iki tane pakraba, bir tane yastık uzayı. Yastık uzayı göstereyim. Ne sen, ne sen, ne sen lazımdı yastık uzayı? Gül ver zamanda. Gül ver zamanda, yola sal. Onu teylemeyeyim de, bir gözüm bir bak, gör. Haa, zeydik, de geldi. Gözüm bak lan, sen oralarda bir yerde... Buyurun, buyurun. Oynakla. O ne için verersen sen? Ben zahideyim kardeş. Bak bir bunu ne gözaltı. Bir daha. Şimdi götürücüden bahçeden alıp bak. Çok ayala sesimdi. Hı. Kardeş bu gülün bir tane özelliği var. Bu hele bir götürdün eve ha? Ha? Bu kaldı evde. Ha? 25 gün evden bir tane iyi geldi. Vay. Meyin hoş olur sana kardeş. Vay, vay. Deri, deri. Ayala, deri abi. Ne için verersen onu denemden ha? Bunu ben sana veririm 350'ye. Ne? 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 Udgundun hele bir. Yok, neyse dedim. Neyse dedim. 350 ya. Ya 350 ya. Yara yara yara. 350. 350 ya. Ben gidip böyle kaçayım. Koç alarım, apararım, veririm uşaklar. Parçalık yer onu. Ne içi koçu? Bunu böyle zönge de var ben ona. Bravo. 350. Ben bilirim, ben bilirim. Mahrum lazım. Ben kardeş bildim de sen indi karar ver. Et alırsan, gül alırsan. Ben bak da bunu istemiyorsan başka güller var da. Piketlerimiz var da. Mellim her türlü piketlerimiz var. Bak da. Başta. Bakıram da, bakıram, buradan bakıram. Merhaba. Ben bilirim, ben bilirim. Evet, o cevabı malum. Nöşbe çaldı yalnızsa. Sana demedim ki götür o, götür o kızılcüllerden bu çetele ha. Eliyorum, ben eliyorum, ben çay demliyorum, eliyorum da. Götür kızılcüllerden hele de ha. Kızılcül. Ha. Hey, at şimdi üstüme ki kızılcül. Sen ben demedim ki rozalarla meşgul ol. Ana roz ile kızılcüldü de sen benim nöşbeyin mi kalbeli insan da? Kızılcül, sen roze nöş değiller ona. Roze değilim de roze zerceli demirem ki. Eyni şeydi daha. Sen roze zerceli bükebilersen şeye salapana. Roze'ye kulak sattırmak ulan. Deli sen, laf çaktırdım ona lente bağlamak ulan. Kimizin canı balalı, gönlediğine. Balalı ölsün, eyvallah. Beni mezbur eleme, beni mezbur eleme. Seni bütün bu kete gönderim ana, onun üstüne 8 maç günü. Gene işle meşgul ol. İş değilim de, ne işle meşgul ol. İş değilim de. Tamam, eşim var. Tamam, hoş her vaxtınız xeyir. Hoş gelmişsiniz, hoş gelmişsiniz. Hoş günüzə gələn. Səhv eləmirəmsə, səhər bu gül buketini sizdən alıblar, hə? Yox, səhv eləsiniz, bizdən alınırlar. Hoş geldin, sağ olun, yapıyorum. Yok, yok. Buradan alıblar, buradan alıblar bazı. Ha diyorum da, sizden alıblar. Şimdi, yok bizden almayıblar, yok. Yok, yo, bizden alıblar, benim yadımda da. Yok, bizden almayıblar akı. Yok, özüm sattım da seher seheri bazı. Evvela hoş gelmişsen. 8 Mart bayramımız mübarek. Ay çok bunu bizim kollektif adından. Şöyle müdürüyor. Gel geç bunları. Ehsandı, kollektif, kollektif. Gül bayram ben burada. Dün bayramdı da. Bayram, işten meşgul. Yok, bizden almamışsınız, yok. Ben neyim burada? Ben burada neyim? Sahibe. Ha? Sahibe. Sahibe halondu. Ben neyim burada? Sahibe halam sebe sen kimsin? Ben sahibiyim burada. Sahip daha iyi sağ ol. Ben deyirem ki bizden almayıblar. Ben de deyirem buradan alıp daha özüm satmışam. Sahip deyir ki almayıblar. Balali de deyir ki özüm satmışam. Özüm sattım seher seheri de. Ne şöyle deyir sen? Sen ben... Buraya gel. Buraya gel. Buraya gel. Ne deyin? Ayrı bak sen demişsin ki müdür, sen müdürsen. Ne dedin odur? Ben. Ben deyende ki katık kara duydu. Katıkın rengi ne oldu? Katık ak olur da. Kara katık görmüşsen, kara kroşka giymişsen indi kimi. Ne bir şey ulan kimi balayalım balayalım. Balayalım. Beni mezun eleme. Başa bak. Başa bak. Donatello yok şey, Donatello. Uyarım bırak da düşüm yere döldü mü? Beni mezun eleme cidden. O haldeydi de tülpanı çıkardım. Seni verim oraya.
Heç nə məşğul ol. Bizdən almırlar. Yox bacı, bizdən almayıblar ki. Ay qardaş, sizdən alıblar axı. Gör necə oxşuyur. Bizdən alıblar. Hə, görürsüz, qardaş da deyir ki, sizdən alıblar. Mənə qulaq asın. Bu buketi mənə müdürümüz göndərib də. Mən istəmirəm də. Olar ki, siz bunu 100 manat aşağısına qaytarım. O pulu mənə verin. Hə? Qaytarım da qaytarım. Mənə gic yerinə qoyma, bu canım. Gic sən də. Ay bacı, bana size müdüriyet verir, ha? Size dikkat gösterir de. Adam hediyen getirmez ki. Yok evim, istemiyorum da bu gülleri ben ne inirəm? Qaytarım da qaytarım. Ha? Götürün de bunu, ne inirəm? 5-10 gün sonra bunu atacağım zibilliyə. Ha? Ha? Heyifdi deyirsən, ha? Ha, heyifdi. Ha, bacı, siz xavla 3 saat toyda oturmak için 3 saat. 300 man makyaja pul verirsiniz. Sonra gece eve qayıdandan sonra toyda olan arvatları söyün söyün makyajı silirsiniz. Turluyorsunuz, ona hiç heyif demiyorsunuz. Gül de heyif oldu. Vermiyorum kardeşim, qaytarmam mümkün değil. Ay kardeş, güller hoşuma gelmir, qaytarım. Qaytarsan, ha? Ha, qaytarsan yapsaysan, ver bana. Sənin müdüriyyətin gelmişdi, bu günü kartını alıp. Mən həmin pulu karta vereceğim, sən get daha. Yok, yok, yok. Sakitləşin, bayram qabağıdır, bu nə heyecanlı belə. Lazım değil, lazım değil, o qalsın, ayıbdır. Müdür de interesli adamdır. O boydana pulu verənə qədər bu buketə, ver bir dənə qəşən ətir al, göndər də mənə də. Oh. Qaytarmırsınız? Yok, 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 bas, incimədən. Acıyır. Bir rəqəmiz mənim istəyəcəm. Acıyıran. Bəbirdir, bəbir. Buna bax. İndi ona mən nə qədər verim səni razı salım belə? 800 manat. Deyir, cəhənnə var burada. 800 manat, yox. 800. Heç ne, bacı. Bəs başqa nə edə bilərik bunu? Bacı, müdür, gel belə, bacını incitməyək. Gel onu götürək, sonra sataq da. Hadi bura sattığa koyalım. Ha, buraya sattığa satarlar. Ay çok güzel bir fikirdi, hoşuma koyun, geldi. Koy bura, çıkar, satılacak, elini yüzünden. Ha, satılar müş satılmıyor. Koy bura satarlar. Bir de diyen görür, benim de şükür açma kadar benziyor. Balalı, sana bu dakika alacağım. Ne dedim, gel lan ne oluyor? Seni gül hemen satacağım ben. Dur satsa, ben ne satıram burada ha? Gül. Kebap satarım ben, lüle satarım ha? Mangaldı bura. Ha. Ben de elenmem. Yaksı yok. Açar mısın? Satarım özüm, satarım ne bazı, yaksı yok. Darıkma Balalı. Dalıqma, səni mən. Bildim, elə bir şey olan kimi balayli, balayli. Səni mən dünnaqlı. Bagaja qoyub aparıb azdırmasam, məndən axmaq. Nə nə deyib, bir şey olan kimi düşmənim. Dalvar da düşür əynim, nələr çək də. Qardeş. Qardeş. Ay, bunu sevişka salı. Nə güc yerinə qoyub. O, plaktan alırıq da, plakt görə nə, pulu nəyə veririk da, bu da xərcləyirik. Qardeş. Işın qabağından belə duruyoruz. Ha. Ver mən tutum. Ha? Ver mən tutum. Ay yox, ehtiyac yox. Ha, ha, ver bura gör, mənim beynimə xabirsin. Futbola baxmırsan, seç ki nəmidən gül, keç gəl, ay. Ay, yox, özüm ben belə, mən buyuram, mən buyuram. Aslında baxıram. Bax bu gül. O gül. O gül, ay çox ol. Çox antiqə seçimdir, qəliş. Mən sənə bir söz deyim. Zövqüm başqa. Zövqün həladır. Belə. O gül bu keçik çox qəribədir. Orada hər cür güllərdən var. Yaşa. Bax, rozadır, sonra kaladır. Nərgizdir, Yasəmən zədir. Yəni, öyle yığmışsan da belə bir, elə bir zbordur, bak, zbor. Yasəməni zahmetsin. Ha, əla, əla. Qiyməti neçədə ona denən alaq qaçaq. Mən onu verim sənə 250 manata. Neçə dedin orada, neçə dedin, hə? Sənə verim onu 250-yə. Hə, 250 manata kül olar, hə? Vay, 250 manata gedib mən qəşək 10 dənə indişka alıb, dizərəm qala denikə. Hamısını boy sırasından. Oturaram yerdə yarım. O bize lazımdır, iyi. Yedin yattın. Yarım yatarım, yarım yatarım. Söz yapmamıştı. Ben de korktum. Ha. Yarım yatarım, yarım yatarım. Dedi eşeğe çıkmaram. Hani bir de eşeğe ne var çıkaram? Alça gül atanda. Bak o bak. Kardeş sen başı işimize... Bir daha o iğne. Ne iğne mi? Bir daha iğne o. Gül tutan o ne iğne mi? Ben sana sen o bir daha iyi var. Bir daha. Onun vur tut. Böyle tut. Böyle ne dedim. Böyle 3-5 gün ömrü var. 3-5 günden sonra bu kuruyacak. Balkondan aşağı bakacak. Gördüm 5 gün yoktu. Vızılacağım aşağı. Başka bu kadar basit. Olabilsin sen gülden başı çıkmıyor. Bir daha. Bir daha bana bunu iğne. Özün o tarafa dur bir dakika. Ha, güldü daha, güldü daha, kaşak güldü. Ama ben heç bir hindişkanın soğuzunun iyini buna değişmara. Kardeş, bak burada. Bakıram, bak burada, bak burada. Ben bilmirəm, sen gidiyene koyulam ben. Ben bilmirəm, bula.
Simit... Elini neye vurur, dağıdır Simit ya. Kaçtı. Ben bilmirəm bu gəlib. Ət almağa gəlib, yoxsa gül almağa gəlib. Baxın. Salam mələkim. Salam mələkim. Hay salam mələkim. Salam mələkim. Hacı, hoş gəlmişsiniz. Neyin? Mənim yeznəm sizin bu gül dükkanımızdan hansısa ünvanlara 8 martda gül göndərib. Xala. Əvvəla hoş gəlmişsiniz. Salam mələkim. Tüm müdiriyyət adından, kollektivimiz adından, şəxsən müdür adından, mənim adımdan bunu qəbul edin. Bayramınız mübarək olsun. Hə, neçə belə qadıq mən. Xala, mənə müdiriyyətdə qələt eləyir üçün mən qarışıb. Apar gülü qoy yerinə. Bizim klient qazanır. Ehsan verirəm burada mən. İmkan verirəm. Ha, ehsan bacı. Mən gəlmişəm o ünvanları öyrənim. Mənə bir-bir deyin, görün mənim kürəkənim hara gül göndərir. Bayramınız mübarək. Görün mənim kürəkənimi evindən viran salan kimdir. Hansından görün o niyə pərən-pərən düşüb. Arvazına 8 martda bircə 40 gül almayıb. Gül nədir? O gülün yanında kol verir sizə, kol kös. Ondan bir dənə gətirib arvadına verməyib. Amma neçə dənə ünvana gül göndərib. Mənə o ünvanları verirsiz, gedim orada tuturam onun kəkilindən, o metrinindən onları qoyuram ayağımın altına. Bax belə. Bir dəqiqə girəm də ha. Səsin xoş gəlir özünə ha. Düşürsən başıma ye. Ha. Ünvanları ver mənə. Ünvanları ver. Mən nəyəm burada sənin üçün? Mənim kürəkənim burdan alıb gülü. Yaxşı da. Sən dedin, sən dedin, sən dedin. Mən bir dənə baxım, bax. Nəfəs al, gəlmişsən, nəfəs al. Öldün ki sən. Bax. Mən baxım, burada olsa verəcəyəm də. O düz deyir, o xala mənə tanış gəlir. Düz, onun kürəkəni gəlib burdan gül aldı. Tanıyıram da mən onun kürəkənini. Başa düşdüm də. Mən neyin edəm var, Ali, burada? Neyin isən o? Baxıram da mən. Bildim, nöş bu əziyyət çəkirsən, mən fak deyirəm sənə də. Gəldi burdan aldı. Mən baxıram da. Yox, yox, gəldi burdan, xala. İki dənə püket aldı. Sonra 5-6 dənə qab ləçək aldı. 20 dənə də ürək şarı şəxsən özüm donbazmışam. Ha, bəli. Mən nəyəm burada? Müdürə, ha? Sahibə, nə bilməyin sahibə. Sahibə xala onunla, onu qeyd edin. Sahib. Mən baxıram da, mən qərar verəcəyəm, bir dəqiqə deyən sən. Bax, bax de mənim ünvanları. Ha, bacı, bir dəqiqə deyim sənə. Ha. Bir dənə gül götürüb, Əli Vəliyev 11 ünvan. Anası. Ha. Anası. Çərşənbədə şəkərbanı mən pişirəyim. Boğmalansın, gül anasına göndərsən. Verməlidir, anasına gül verməlidir. Abırsa haradır? İkinci gülü götürür, bacı, sənə deyim. Nizami rayonu 17A. Bacısının xaraba qalmışı. Bax, çərşənbədə aşı mən dəmliyim. Boğmalansın, gülü bacısına göndərsən. Üçüncü kimə göndərsən? Mənə qatma gidən bacı. Üçüncü gülü götürür, nədir bu? Tet a tet otel, otelin adı belədir. 401-ci otaq. Bəs salam. Bax mənə bu lazım idi. Tet a tet 401-ci otaq. Gedirəm o otağa. Gedirəm o oteldə onların ikisində buket eləyib göndərirəm sənə satarsan. Eşitdin? Öz də deyir ləçək də ye, ləçək, ləçək, şar donbaldıb mənim üçün. Həli. Deməli bizdə hər cür şeylər var ha. Bəzi. Mənim kürəkənim deməli ki romantikdir, hə? Bəli. Olsun. Olsun, kürəkən olsun, romantik, mən olacağım bayivik. Səbirli olun, mən çatım ora, bir saatdan sonra 401-ci otağa bir dənə əklil göndər. Gülün üstünə yazaq qaynənəsindən xatirə. Əkil məndən. Üstünü yazmaq da məndən. Qaynənəsinə xatirə. Sən onu sən, mən Balali. Mən bilmirəm, mən burada gül satıram, adam satıram. Lap pis oldum mənə, qəlbdək canıya. Sən tayların bağaca gül qoyub göndəri. Sən bağaca anca adam qoysan bir tərəfdən. Yaxşı, bana. Mən sən gülün axırı bağaca qoymasam. Mən nə axım adam yox. Ha, qəlbdək, qəlbdək, şot neçədir, qəlbdək? Sən nə var sən, mənə? Mənə bax, şot neçədir? Presiyadır. Nə neçədir? Sən kimsə eləcədir? Səsini tapıb. Ya kulağında açıb deyirəm indi görən neçədir onu. Ha görmürsən onun bir kasa üstündədir qiyməti var da. Ya bilək də indi bilək görən pulu nəyə verir? Nəyə verir? Allah dostum. Səs də qəli. Səs də hansı gündə səs? Ya mən özüm bax bilirəm. Mən bilirəm. Mən bilirəm. Bilirəm səs də da mənim sən. Hə. O neçə verəsən o tazalığın yanındakı. Bu deyə bax. Deyə bax, deyə bax. Bax, deyə bax, bunu neçə verəsən? Bunu deyə. Gülü deyirsən. Ha. Qəliş çox gözəl seçimdir. Mənsə əla seçimdir. Mənim zövqüm həqiqi. Sənin zövqündən yox. O gül bir sənədir. O gülün yanında mahnı oxuyacaq. Heç başqa gül açma. Hər mahnıya bir dənə gül aç. Onu mən sənə verirəm 150 manat. Hə. Dılğıram, hə. Dılğır gülə deyir, sən üzr istəyirəm. Hə, biz saat
Demeyeceğim ki, herhalde pilav yerim daha. Ona mı güzelim atayım ben? Kardeş, çok antika bir şey. Hayır, hayır! Ben yine güzelim atı veririm, kebaba veririm, uşaklarına varıp geçen yeşerler. Güzelim atı verirler, ha. Ben kardeş, sen karar verdin, sen kebaphaneye gelmişsin, gül almayacaksın. Ben bilirim. Ben bilirim, ben bilirim. Gözüm, bakıram, seçirim, seçirim. Hadi sen de seç kurtar da hadi. Bakırız da. Serden de ben bilirim, ben bilirim. Ne bilmiyordun? O tazalak diyen de onun dağlı gelecek. Hadi bak, bak. Burada ya, burada ya. Merhaba. Şey yok, şeber gibi. Haberim var, biz hala bir tanesi denememiş şeyi. Sen ben boşmaysan, ver az o işe daha. Müdür, ha. Sen o kişileri kınamayın. 14 fevralın şokundan hele cemaat ayrı değil. Ne danıştın? 8 Mart'ta bir yandan geldi. Ne danıştın? Hasattı. Ya, felesip, sabır ol. Ver az o işe. Ver az o işe. Ay, sağ ol Meyşin. Onu gördüm. Sağ ol Melek. Sağ ol Melek. Burada bir anca. Hansından da veririm sen çünkü. Zahmet olmasa. Bir dakika. Bazı şahsen kollektifimiz adından, şahsen müdüriyet adından, öz adımdan bu günü 8 Mart Beynəlxalq Kadınlar Bayramı münasibetle size təqdim edeyim. Çok sağ olun. Fazla çok üzü istedim. Bayrama hele var. Bayrama hele var. Sen de bunu kollektif boyunca daş küsün, sen tepe ver. Çok sağ ol. Afa koy yerine. Zahmet olmasa... Ne zahmet işi? O gülü vererdiniz de. Bu gülü? Verim ben. Ben. Bana vasif de öyle değil. Öyle değil. Kıymet soruşmadı, sen aldat aldı. Heyecan, heyecan. Ben, fe, fe. Güle ne güle. Güle ne gül. Ay sağ olun, çok sağ olun. Evet, ne yazaksın ha? Heç ne, bir dakika. Aha. Pul çıkadır karşılıkta. Xəqani, Xəqani, niyə əziyyət çəksin? Çox sağ ol, həyatım. Qızlar, qızlar, baxın, Xəqani mənə gül göndərib, mənim ən sevdiyim gülləri. Çox sağ ol, canım mənim, çox sağ ol, canım sevgilim. Qızlar, hamınıza mənim sevgilim kimi sevgili arzu eləyirəm. Çox sağ ol, Xəqani. buyurun. Çok sağ olun. Abi, abi bir dakika yani. Hakan'ın alası olmadı bunu. Ne Hakan? Ya Hakan'ı var. O zaman 10 dakika da burada Hakan'ı meslemirsen. Ay balam, padrugalarımın hərəsi bir tane kişi əli şekli paylaşıb story'da mənə dağ çekir. İndi mən də yanından belə şey paylaşmalıydım ya yox. Day day, söz verirəm. Özümə bir dənə babat Xəqani tapıb gəlib səndən 101 dənə gül alacağam. Sağ ol. Sağ, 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 sağ. Yaxın gələs. Mənə bak, kişi olmasa da əli var. Bununla məşğul ol. Xəqani olmasa tülpan olar. Adınız nədir? Tülpan. İndi o vaxtında kişi şişli olub, nə olub, məmnim. bir dənə sual verəcəm, ki tutacağım da söhbəti. Beşini ver. Nə telefon işlədirsiniz? Zatdan, axırıncılardan, şeydən, Ericsson T10. Başa düşdüm, oldu, sağ olun. Sağ olun. Xəqani! Bildim ki, xoşdan gələcək. Getdim, nazlanır, nazlanır. Yaxşıdır, qadın da naz yaxşıdır. Qardeş. Yetunlaş, daqa. Xəbərin var 8 mat qurtardı. Ha? Kəsir itam. 8 mat, 3 saat qalıb. Yetunlaşı 8 mat. Yetunlaş da səndə də. Yox, mən, sən mənə şey eləmə. Mən özüm, mən bilirəm, mən bilirəm. Bax, o taxtalı gülü neçə verərsən mənə? Taxtalı gülü. O taxtalı gülü, bax orada. Mənə bax, sən mənə bax, incidirsən. Hə, yer, canım oradan sən. Əsəbləşdirirsən sən mənə. Gör nə deyirəm. Gəl onu sənə verim, 30 manata çıxış etdirəm. Nə çağ? Hə, 30 manat. Vay, 30 manat gülüm olaraq. 30 manat qəşəb verərəm, niyə, niyə? Tökərəm arvadın qabağına, qəşəb ümuteti qalxar. 30 manat. Sən nə istəyirsən, sən mənə konkret deyirəm. Taxtanı neçə verərsən bana? Tək taxtanı? Quruca taxtanı bana neçə verərsən? Nə edirsən taxtanı? Ayə. Qadına təkcə 8 manatda hədiyə alıb onu xoşbəxt eləmək lazım deyil. Hı. Qadını hər gün xoşbəxt eləmək lazımdır, başa düşdün? Bir kişi ki, qadına sevgi, qayğı, diqqət göstərsə,
Elə kişi onun üçün güldü. Başa düşdüm. Mən sənə taxtanı verim indi. Yatar dedim ha sən onu. Çok kaşa dedim, çok kaşa dedim. Her şey o tahtanı ver, özüm koyacağım onun içine, aparıp vereceğim özüm. Ben de bir onun gülü. Merhaba. Ha. Arvaz birden sana keçirden vaz ya. Hadi gel, gel. Ben hoştum. Ben hoştum. Gel. O taht, tahtanı ver buraya. Sana. Ha. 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 Buyurun, buyurun. Buyurun. Otur üstünde, ver geçsin. Karşıdan yalan saksın, batımızdan mübarek. Sağ ol, sağ ol. Sağ ol. Heç nə alma, değil müdür o? Bana ne? Haycan. Canım için. Haycan. Gör ne deyirəm. Getirmir de, ne ayrı? Getirmir. Getirmir deyəndə bir gün sift eləməmiş şeyi. Gel be eləyək, gel biz bu gülləri bir-bir paylayaq amıya. Paylayaq. Kadınlar, çünkü bizim kadınlara ne eləsən de azdır. Düzdür. Hadi. Düzdür. Eşk olsun Azərbaycan hanımları. Hadi. Ver gelsin. Öpürəm sənim. Ay kişiyim. Neçə gündür mən yata bilmirəm. Niyə? Uşaq altını istadır, nə özü yatır, nə məni qoyur yatmağa. Arva, bu gündən sənin canın qutardı. Bax, Fredo baby. Keçirsən buna, bu bezdən sonra uşağın altı olur qupquru. Uşaq sənizə yatır, maşar maşar. Əla, bunu al gətir də. Ver bura. Gedim uşaq da yatsın, mən də rahat yatım. Gecən xeyrə. Xüsusi sponsorumuz Chico tumlarıdır. Uzun zamandır tum bazarında özünün məxsus keyfiyyəti və ləzzəti ilə seçilən Chico günəbaxan tumları və çərəzləri daha yeni bir məhsulu sizlərə təqdim edib. Sarı qablaşdırmalı qara ildırım tumları. Dostlar, bu tum görünüşünə və növünə görə ən əsas da iriliyinə, dadına görə çox fərqlidir. Kərim tum marketlərində var, tövsiyə edirik sizlərə. Arvad, mən gedirəm çayxanaya. Evdə çay var da, çayxana niyə gedirsən? Baxma da, çayxanada orada naz neymətlər olur, mürəbb olur, peçin olur. Evdə onun ən ləzzətlisi var. Yox, evdə ləzzətlisi var. Gəl, bura gəl, bura gəl. Evdə ləzzətlisi var. Bax, Darinkanın peçeniləri. Sütlüsü, çələylisi, sütlü qaymaqlısı. Bir dənə indi qəşək sənə çay hazırlayım. Yanında da Darinkanın bu peçeniləri bal. Birinci səhnə xoşunuza gəldi. Alqışda qazır bizi. İkinci səhnəmiz hələ 8 marta aiddir. Yazıq oğlan qalıb ortalıqda ki, bilmir arvada hədiyə alsın, bilmir anaya hədiyə alsın və bilmir ki, bacıya hədiyə alsın ki, qırğın düşməsin. Bildiniz də hansı qırğınlardan danışıram. İndi görəcəksiniz. Alqışlarınızla ikinci səhnəmiz. Ay gəlin! Oğlum harda qaldı, gəlmədi? Deyirəm, hələ demişdim, 8 martda biraz evə tez gəl. Görsən, nətər yadımdan çıxıb. Bu yaz 8 martdır, hə? Bu yaz susuzam axı, yadımdan çıxıb da. Gəl səni öpüm, qucaqlayım, təbrik edeyim. Nə qədər olmaya sən də bir qadınsan. Nə qədər olmaya sən də bir qoca qadınsan. Təbrik edin. Ay qızım, ay mama qurban, gəl səni də öpüm təbrik edin. Mən də səni təbrik edirəm, ay mama. Ay bala. Nə var, deyirəm, ay qayna, belə quru-quru öpüb təbrik eləməyə nə var, mah, mah, təbrik eləyirəm. Ay gəlin, huşum yox da mənim. Bilsəydim gələndə hədiyə alardın. Heç huşun yoxdur. Heç huşun yoxdur. Sizə təzə gəlin gəlmişdim. Bir dəfə qonaq gəlmişdiniz. Soruşdum ki, çay içəsiz gətirim. Onu hələ də deyirsən. Heç huşun yoxdur sənin. Nə vaxt ay gəlin? Mən? Eş söhbət deyirəm, fikir vermə, zarafat eləyirəm. Hə, nə bilim, ağa. Yadıma da gəlmir, ağa. Mənə bax, ay qızım, yaxın gəl, maman qurban. Ay, ma. Səni bu qardaşın bilmir də biz evə qonaq gəlmişik. Gələr, birdən sifət edərsən ki, bə qardaş, bizə niyə hədiyə almamışsan? Eləmə, ha? Ay, ma, ya. Az mən qardaşıma elə söz deyənəm mi? Mənim elə qardaşım özü bizə hədiyyədir. Hətə qardaşa. Qardaşa deyən yoxdur, evakuatorun üstünə maşın qoyub gətirsin ma.
Hele bir cəcik gül alıp getirsin o məbəsdir. Her şeydi o gül ma. Bax, incimə deyəcəm. Deyən da her şey demirsən, de. Hmm, ay gəlin, mən 40 ilin kadınıyam, 40 ilin arvadıyam. Amma bircə dəfə də görməmişəm ki, bir qadın bir gülə qane olsun. Əgər 8 mart günü kişi evə gülə gəldisə, həmin gecəni divanda yatacaq. Ayma! Az o evdə dava dalaş olanda o deyirlər, heç olmasa əlində bir dənə gül alıb gələr deyən. Yoxsa belə o gülə kim qane olasıdır? Nə bilim, ay bala. Nə bilim, deyirəm ki, yazıq kişilər, ben ağaçsın. Deyirəm ki, az, be yazıq kişilər, ağaçsın. Mart ayı belədir da, kişi bilmir, gül alsın, qoz alsın, fındıq alsın, nə alsın? Ayma! Ayma! Az, hay ver da! Ayma, sənin oğlun da bu gəlinin elə martda almışdı da, ya? Bəs elə belə deməyiblər ki, mart gəldi, dərd gəldi. Heç zat. Sağ olun, sağ olun. Siz ki, mən o qozla, fındıqla bir yerə qoydunuz, ha? Ha, heç zat demirəm, sağ olun. Oy da, sağ ol. Gəldi, evimin yaraşığı gəldi. Evimin direği geldi. Anasından alıp özümün kerediğim geldi. Hoş geldin nerede? Atam anam sağ kurban ay nefes. Amin, amin. Salam ay karta. Zaten bu aşı. Sağ ol ay kardeş. Gel ol, anan sen mamayla. Ölsün. Nasılsın? Oy oy. Yine diyorum bu konsey yığışı. Anam Karahanlı. Başım Kılıç. Armadım da mimatim idi. Abdülhaydut tanrı. Yine kimin kalemin kırdın ay ana? Əl dayan görüm, dayan görüm, gələm qırmaq baronluqdur. Ay gəlin, sən nə vaxt görmüsən ki, mən kimisə qələmini qırım? Eş, zarafat deyirəm də sən də əşi sözün başına ip atma. Qadınlar, qadınlar. Mənim həyatımın qadını, mənim həyatımın sözbazı, həyatımın pıça-pıçı, həyatımın bayəviki. Həyatımın dedektivi. Təbrik eləm, anam. Bilirsən mi? Bax, mən belə danışaq. Qadın nə xoş deyir? Qadın xoşbəxtçilik xoş deyir. Qadın nə istəyir? Xoşbəxtçilik istəyir. Sevgi istəyir. Qayğı istəyir. Diqqət istəyir. Şubə istəyir. Telefon istəyir. Maşın istəyir. Ev istəyir. Qızıl istəyir. Bağ istəyir, nə istəyir də bu? Nə istəyir? Parmur, parmur. Qadan alaram, sən deyirəm ki, indi bir dəstə gül alıbsan da, o bir dəstə ilə kimi sevindirib kimləri küsürəsən. Mən açıq deyim, mən mama. Hə? Mən bilmirdim ki, burada olaşdım. Hə, bilmir. Mənim niyyətim nədir? Bir söz var, deyir, niyyətin hər an mənzilində ora. Düzdür, qardaş, düzdür, düzdür. Mama, deyir, niyyətin hər an mənzilində ora. Sən bir mənzil tapıb qonsaydın ora. Ayma! Nə? Az oğlun nə deyir, ma? Nə deyir, qələt edir. Qadana var, mən. Mən daimdə niyyətim yelə olub. Alas,
Təki gəlinin üzü gülsün. Amin şeylər sən. Sağ ol, atam anam sağ, qurban, ay nəttə. Amin, amin. Amin. Ne gözəl güllərim var, baxın. Deyirəm ki, indi anan gir burada olmasaydı, elə bilərdilər ki, mən sənə tırkalamışam ki, onlara heç sad almayasan. Sonra mənə ifritə deyəcəkdilər. Niyə bunlara heç sad almayıb, mənim adımı ifritəyə çıxardırsan? Əzəm, sizin də anamdır, mənim əzizimdir, başımdır. Hər işdə qabağa verdik. Balaca bir hədiyədə başımı almışam elə. Balaca. Nə almışsan? Balaca nə almışsan? Belə bir şey almışam. Belə nədir? Yenə deyirəm də, bu gülü sağ almışam. O da bacımdan, ona bir hər... Gülü qoy qırağa, nə almışsan baca? Bir dənə belə bir şey. Nədir o belə bir şey? 14. Yenə balanımızdan baca? Yenə deyirəm, elə beləsindən deyir, Pro Max-ından. Ev yox, tamam, yox, sağ olun. Ama sağ gör gülünü almışam. Otdu yaşamını koy, bırakın, ev patladı. Gör ne derim, denen işlenmişti. Ne? Denen işlenmişti. Abi bir dakika, bir dakika. İşlenmişti. Ama benim neçə dənə başım var. Bir dənə. Hafizçadan ben onu neden işlenmişim. Ama sağ ne almışam ben? Görer misin açıp tepeme? Ne inirəm gülü? Başa telefon almışsın. Gül ne boydadı, bu ne boydadı? Razı verin, ne bakırsan, ne sen telefon almışsan başım. Yok, verin, ne yapalım. Ben vereyim, ben vereceğim, ben... Gör sağ qardaşın nə alım. Ver də ona, gəl. Qoyasım açım. Azaşma, qoyan alım, qoyunu açım. Ver də, ver. Qardaş. Çox sağ olay qardan, yaş. Sağ olun, nasıl? Sağ olay qardan, yaş. Sağ olun, nasıl? Aaa! Ağlama, ey bəcərləşirsən, ağlama. Sağ ol, qardaş, çox sağ ol. Sağ ol, ayıq. Gör sana ne almışam mən? Gül almışam, ağlama. Ne inirəm bu süpürcəni, pür təpəmə! Ne inirəm bu süpürcəni? Başına telefon alırsan, yanımda güldüm, yanımda güldüm. Dedim de, indi başıdım. O da işlemirdi. İnansan sen gelen başıma, alo, alo. İşlemirdi de dedim başa bir telefon. Bacı, ha? Bacının telefonu işləyir, qulağı işləmir. Eşitmir, çox qərib eşitmir. Nə olub, gəlin, ya? Deyirəm ki, şad xəbərlər eşidəsən o telefonla. Amin. Amin. Sağ ol, gəlin, sağ ol. Gör, sənə almışam, sağ gül almışam, ey. Sadece ona bu body şey, sadece ona body şey almış. Ömür boyu diyersin. Hiç olmayacak bu. Dünya durdukça duracak. İle sevinirim. İle hoşbeşlerim. Ay gelin. Mene bakın. Benim oğlum kızıma telefon alıp sen sevinmedin. Vay, vay. Görürsen. Sevincimin hattı hududu yoktu. Güveni yettinci katın neyini bak! Bir axıqsan ya! Yeter sevinirəm sən! Mürəm çatlayacaq sevindiyimdən mənim bu dəqiqə! Ay oğul, bu yaxından neyi bəcərimiş? İlə xoşbəxtəm, ilə xoşbəxtəm, ay Allah! Yerişə bak, anamın yerişinə bak, əmim de əmim! Ay Allah, ay Allah, mənim necə gözəl bacısın düşünən ərim var. Alqış, alqış, huy, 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 huy. Bacı ömrətən gül aldım mən. O gül alacaq, sad mənim əsəblərimi körləmək. Hə, dayan. Keş bənə görəm. Ananı almışsan, hə? Sanırım bacımdan balacadır. Bacım balacasını gördük. Anam balacası nədir? Belə bir şey. Belə bir şey nədir? Belə bir şey. Sattatım, ürəyimi çıxart, göstər görüm nə almışsan anama. Yəni, belə balaca bir şey. Gördüm, bir şey yoxdur. Yəni, balaca şey aldı, nə aldın ki? Qısma, qısma, qısma! Qısma da, 14 fevralda da buramı sükünə qoydum. Sağ görünü almışam mən. Neçə qramdır o? 90-ca qramdır.
Niye onun qırabını kəsirdin? Yine yüz eləyərdin kürçə. Getir qoyardın pəpəmin ortasında. Sakin ol, gül almışam. Ay bu gülü mənim. Sən mənə gül almalısan da, sən mənə nə almalısan? Ölmüşəm, mən ölüm üstünə gül atarlar. Hələ gül yox, əkli alardın, qoyardın arvadına, ərinlər. Yandım tək öldüm. Al, aferin. Mən verim, hə? Yaxşı deyil. Bütün hədiyələri bana bilinçlə verirsin. Gözümün qabağından biri apar, verirəm başqa silah. Gəl, mənə qoy. Anar, gör oğlu. Gör oğlun sen alıp kızıl. Allah. Allah tax. Bırak da, ha? Bırak. Bırakmışam da, da. Ay gəlin bırak. Mən bana xo. Bırak, bırak. Ay gəl. Bırak, bırak. Ver, ver, ver. Ver, al, al. Ay, ma. Ay, baba. Az keş payna. Ya. Nane almıştı? Nane? Nane almıştı? Ben onda kızıl aldım. Sağ gönlü almıştım. Ay, yine o işte gül. Of, yer bırak, bak, yer bırak. Bak, bak. Sen 8 Mart'ta da ne kadar karanfil yedin. Sakit işte. Ay oğlum. Tebrik edeyim. Ay oğlum. Şarttıklara. Çok sağ ol. Tamam. Anadın sağa da aldım. Sağ gül aldım. Ne aldım? Gül aldım. Gözde şakil çekip paylaşacağım statüste. Ki erim anasına kızıl alıp, batısına telefon alıp, mənə de süpür gel. Yandım döküldüm. Yandırdın, töktüm mənə sen. Uy. Afsiyansan sen. Ay oğlum. Mənə bak. Buradan kan isi gelir. Ne kadar kan fışkırmayıp, yok at kan. Gel. Karınla senin əcünə koydu. Gül kimi danışığım var idi. Gel. Mene bak, bırak. Oğlum, sen bu arvadı var, dəqiq heç nə almamsan. Ay, bak, qaqa. Bircə dedemizin görünə sənə and verirəm. Bircə dedə, iki dənədiriz, değil mi? Ben haberim yok, ne danışırım? Ne danışırım? Yaxşı. Düzünü de bize, başka işini almayırsan ya. Sen telefon aldım, sen kızıl aldım, sen ne edin? Mənə bak. Evet mi? Gözümün içine bak. Desene. Baba ölsün mama. Az düz deyir. Almayıb da getdi. Getdi ya, getdi. Sağ ol Aykarta. Sağ ol, yola salın gəl. Sağ ol, gəl. Sağ ol, hadi sağ olun. Yola salın gəl. Ana de ana. Sən gəl. Sən gəl görüm ne yemirsən sən. Gəl. Ha bak, öküze dönmüşsün. Ben de onları aldım. Ama sağ... Ne bak? Koy vaziye, bir 7 gün bu solmaz. Yine güzel hediye edip, bilmirəm onu kulağıma attım danışım, yoksa koluma takım. Ha burada, gördün ha. Ara git. Dayan, görürüm. Anne bak, geleyim. Tales mi? Geleyim, gözüm hırda hırda işlerimi görürüm. Allah! Allah! Yat! Burada yatarsan sen. Yat burada sen. Allah! Türü de koy üstüme. Yat! Burada. Mene söz deme. Mene söz deme. Havamı çatmır boğuluram. Çıkıram balkona hava almağa. Gözüm görmesin seni. Ben ne diyeyim? Gülü. Balkona çıkanı bir aşağıya eğil. Orada bir bantikli maşın var. Az. Anam sana kurban. Kırmızıya çalır. Ay. Ölürüm yine. Asınlandım ben. Oy nefes. Atam anam sana kurban. Bak
Baba nesil belədir, bax. Bu nesil belədir. A gülü. A gülü. A gülü. Var olsun da. Hadi özünə, özünə gəl. Özünə gəl, özünə gəl. Özünə gəl, özünə gəl. Ay, portal. Mama, yavrumu neyini yufka elə? Artık sen yendirsen, artık sen yendirsen. Bir defa elini neyini yendirsen. Boğuluram. Ama oğlum neyini getirdin kendine? He, onu boş verin, bura gel. Bura gel, kaptanmış. Oğlum, hayatta bantikli maşın gördüm. Onu bunu alsan. Kardeş, er evine köçmemiş, köçerim bu dünyadan. Düzünü de bunu alıpsan onu ya. Sana telefon aldım, sana kızını aldım, ona göre yüreğe girdi. Vesemdeki yüreğe girdi. De sen ön. Rahatladı. Rahatladı sen. Müşk, müşk. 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 Bak böyle niyetli sen deyin kapı dövmür. Ayma. Azma ne der oğlum? Gallet el. Şükür Allah. Hazar bakını almayıp gel. Ha buna ne olur? Oy. Ha deyik, ne de yüreğe gitti de oradan sudan mudan getirdi. Sırtık şeydi, onun eşine olan döl. Baba, deyirlər, mart geldi, dert geldi. Pul zat derdi de öyle. Bak, bu hadiselerin derdidir, bak. Atam anam zagır bana. Amin, amin. Gel gidelim maşına bakalım. Geçti, telefon, telefon. Tel, koy gelsinler, koy gelsinler, koy gelsin. Tel, koy gelsin. Cızır ağız, cızır ağız. Ağız. Bana gitsin. Burada amına bak hayat. Bizonsuz futbola bakırsa. Ha, soyuqda bizon olar. Ha, bizon 4 fəslinin 4-ündə olar. Bəh, bəh, bu ləf daima. Göy bizon güc məndədir. Nanəli bizon. Qırmızı bizon. Sugar free. Yəni şəkərsiz bizon. Bəh, bəh, bəh. Ha, bizondan içdim. Əhvalım düzəldi. Nə üçün ilğım? Ədviyyatlar birbaşa vətənindən xam mal şəklində ölkəmizə gətirilir. Ədviyyatlar Azərbaycanda ilk dəfə olaraq sterilizasiya edilir və 3 qatlı özəl paketlərdə qablaşdırılır. Açıq şəkildə satılan ədviyyatları almayın. Üzərində istehsal və son istifadə müddəti olan ilğım məhsulları alın. İlğım Azərbaycanda milli kulinariya aşbazlarının seçimidir. İlğım markası adı altında satılan hər bir məhsuldan 1 qəpik yaşat fonduna köçürülür. Lazer servis şirkəti hər növ Aleksandrit kandil aparatlarını cəmi 12.600 manatdan başlayan ilkin ödənişlə təklif edir. 48 aya dək kredit müddəti, 1.429 manatdan başlayan aylıq ödənişlə Candela MGL Pro Pro-U aparatları təklif olunur. Həmçinin istədiyiniz aparatı şirkətimiz tərəfdən icarəyə götürürlər. Mənə bax, Olivia zeytun yağı. Deyirəm, birdən tərkibində konservant zad olar, Konservant nədir? Deyirəm, tərkibində heç bir qatqı yoxdur. Tardı sonra bunu hardan alacaq? Ölkəmizin bütün iri marketlərində var. Özə ki, ürək damar sisteminin, mədə bağırsaq sisteminin dərmanıdır. Və komedi xana davam eləyir. Keçid alırıq növbəti səhnəmizə. Növbəti səhnəmiz nədir? Qarşıda bayramlarımız gəlir və bizim xalq da bilirsiniz ki, bayramlarda səyahət eləməyi çox sevir. Təbii ki, biz səyahət eləyəndə nədən istifadə edirik? Hava limanında. Hava limanında ən həyəcanlı yer haradır? Keçid məntəqəsi. Elə növbəti səhnəmiz də keçid məntəqəsi adlandırılır. Hazırdır, aparatımız alın. Bugün nəyib, üçüncü reisdir yola sağlam. İşləmək lazımdır, işləmək. Nə qardan, elə oğlan? Nə var sən? Təşəkkür edəm, sizə deyək. Canım başı, nə qardan, nə dərsən? Çox sağ olun, mənim xidməti vəzifəm yenə etdirəm, xaric edəm. Gedirik, Ursiyata gedirəm, Ursiyata. Ha, nə gözəl, nə gözəl. Gedirəm Ursiyata, sənə gələndən mumu yətirim. Bəli? Mumu. O nədir? Konfet. Ha, konfet. Yox, təşəkkür edəm. Mənim o mumudan Bakıda doludur. Ha, bıram sənin. Nə qorluğun? Heç sən. Mən bir dənə sizi yoxlayım. Sonra rahat uçun. Xəyat səyahat edin. Yoxlayın deyəndə nə aparırıq özümüzdə, nə yoxlayın. Yox, bir dənə zəhmət olsun. Aynen. Nə, ona qıdığım gəl. Yox, bir dənə xarşıya, mən bunu yoxlamalıyım. Bir dənə yoxlayım. Həyətən də. Sən balayıncaq uzaq elə onu. Sən can qıdığım gəri eləmə. Yox, bir dün. Mən sizi qıdıqlamıram ki. Sən balayıncaq. Bir dənə yox. Ayşə. Ayşə.
Sen bala. Ya bildim. Sen balanın canı uzak elime. Hadi. Kadarını uzak elime de can canını. Bir dakika, bir dakika. Can. Ay sen canınızı olay. Bana böyle olmur da ben yoklamalıyım. Bu da uzaktan olmur. Gel mütlek değmeli bu sen. Ay yok olmaz. Dayısı yüreğim diyanacak. Sen canı hakkıdığım geri de əsitme onu bana. Yaş, ona can belli. Ben bu aparattan keçin onu. Siz aparata çabak. Aparat olar. Olar. Olar, aparat olar. Dur, o su kanı koyun biraz Əhməd Tomas. Sen evvelce özünüz keçin. Evvelce özünüz keçin. Diyana o kadar kaçırdı bana o yana. Evet, yaşlı adamsın. Buyurun. Keçin Zahmet Tomas aparattan. Ha, buradan keçer. Ha, keçin. Böyle ha, böyle. Yok, üstüne keçin ben, üstüne. Üstüne. İmkan var, kazın keçin. Ha. İçine geçsin, ha sakın. Üstüne keçedim, ha. Ha, gayrı gelin. Muzikalını de. Ha, gelin bakalım. Ha, gelin. Yok, muzikalını sizsiniz. Neyse var siz üstünüzde, müellim. Olabilsin ki ona göre. Metal var üstünüzde, metal. Üstünüzde metal şey var. Metal, ağabeyim ben. Ha, dardın alayım ben. Moskova'ya. Metal taşımıyorum iyi. Ben yedirem meyve ile zaten böyle yani böyle meyve zat işine. Meyve işine. Ama ses eliyle. Onu da yaygın bu Kutkan'ın demirlerine. Siz Kutkan'ı soyunun Zahmet Tomas'a. Kutkan'ı soyunun. Soyuna o da ne derim soyuna. Gelin bir de çetin. Soyuna. Hayatım gel Moskova'ya gedirin gel. Ay hayatım. Ay kızcağım. Gel de. Ay yaxşı yandırma hayatım ne diyor ya. Diyan da ne olur bu aeroportta yok. Gören olardı ya. Ne vay, hayatım? Vay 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 vay. Yandırma. Sen arvadından böyle korkursan. Ay kız. Ay kız arvad diyor o. Senin için evde o erişte kesen arvad diyor. O reis diye reis. Ne? Hı. İkimizi de göğüde upakot veriyor. Sen selamadın ya. Yandırma. Gören olar. Gören olar. Ha, sakal hazırsan. Ha. Ben size anlatayım burada gözlüğün. Gözlüğün mü diyorum? Bir yere sesiyiz. Belli belli. Ha, yok. Ha. Yok. Ha kardeş şimdi ol, şimdi ol. Ha. Hadi Hasan. O yani. Ya bunu yok, bunu yok, bunu yok. Kutkanı verin bana. Kutkanı verin. Kutkanıma bak. Ha. Şey, sen can sonra verirsen kutkanı bana. Rusya'da haftaya kadar kar yağı. Ben böyle gidem varım oraya. Ha dayı ben sen kutkabı ne yedim sana kutkabı. Bir tane kes bu da. Cüldemesin. Gel kutkabı pardon. Ha. Esas cüldeme. Buyur, kes. Neyse bırak, yerim var sence, bırak yorum. Gel bırak yorum. Ne ses eliyer sende? Ya kemer, bes, bayaktan deyelim bak, sanki bu kemeri çıkart da. Deyelim bak, metal aşağı, kemer de da. Çıkar kemeri. Ay, kemeri. Kemeri niye çıkardın? Kemeri çıkardın mı? Çalvarımı kim tutacak? Ay çalvar kim uzat ya hara geçsen ki? İki adım yok ötsen de geldim. Tut böyle keş de. Ay ya tonana, vay ya tonana. Ay değil de bir defa haraysa uçarak onu da öyle bil ki zahar ediyorlar adama da. Şalvarı çıkar, kemer çıkar, ne çıkar. Sonca. Davet. Davet. Salam aleyküm, salam aleyküm. Çok sağ olun. Necəsiz, bacı? Çok sağ olun, çok sağ olun. Kardeşim, bir yerdəsiniz bacı ilə? Bəli, bəli, bir yerdəyik, nə olur ki? Ay, kız, hey. Yani, biz bir yerdəyik. Ha, ben neyim? Bir letifə bax da, sən harada oturursan, hansı sırada, mən hansı sırada. Yandırma da, nə bir yerdə. Vay, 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 səni qara yerə soxum. Yerlərinizi də ayrı-ayrı almışsan. Ay kız gedərik, bir kimsə bizi çəkər, atar arvada, sonra arvad o şəkili bir səniyini mənim mərmərimə vurar, mərmərimə vurar. Ay qarlar, ay biraz ürəkli ol, ay müəllim, ay, biraz ürəkli ol, qorxma. Ay qarış, nə istəyirsən? Ay deyəm, bir an balaca xayişim var, deyəm, uçursuz da, Moskvaya geçsiz da, mən bir də əlavə bilet al, ora ged, oradan qayıt. Bir an balaca əşya var, belə xırda, onun Damadaydovda mənim dostum var, məğrur. Məğrur? Məğrur, demişəm, Damadaydovda gözləyir. Böyle, görən kim tanıyasan, böyle. Yan pörtü yerir baba böyle. Böyle bir adamdı. Hı. Rahat adamdı. Rahat. Gelip götürecek. Bir daha yüngül var bazı. Kurtarmadı daha bu temalarda. Çok hakim. Buradan oraya göndermeyi. Getirim geldim. Ver abiye bir sunkan gözünü atarım. Ha, atarsan sunkan gözüne bir daha götürürüm onu. Öldür bey de. Sen başıma dönerim bir daha bunu. Ha böyle. Kardeşim. Şahsiden götürmüşüm. Böyle rahat şeydi ya narahat olma. Bu düdüğün. Bu balaza emanet budur. Valla interesin adamsan ben bir daha bilet almayayım da daha. Valla koy kucağıma oturdun tere de. Lazım değil.
Lülən çıxar pəncərədən. Lülən bu həssisət alam, mən bu quruş etini hərə dürsüm ala? Bilən bunu tut. Bilən bunu tut, qardaşım. Başı qardaşım. Soruşan olsa, dinən muskantam. Bu nədir, dinən şeypur. Tillədə maskiviyə kimi özünüz. Ama gələ bu quruşu itini bir yeri qıd ala. Ara geç olmazsa, mən bir dənə, onu kime verim ala? Bir dənə burada səliqə yardaq. Bildim ya, qardaş, pul vermişəm, bunu göndərim də. Xala. Balaca əmanətdədir ola. Siz bir yerdəsiniz də, hə? Ala, sən də sənin eyvə lazım, bir yerdəyiz. Hə, dağdız, şundan məşğul ol da. Buradan keçsək sən də. Bir yerdəyiz. Keçsək sən. Hə, dərdin alım, hə. Samcanın tardadayı da, bunu da remeli də çıxarsın. Samcanın mən yola çatıxın da. Mən səni yola çağıram. Mən samolyotuma gecəm, məhz ora. Yox, mənə nə lazımdır? Mənə lazımdır, sən buradan keçəndə cildəmə. Sən canı şalvar... Cildəsən mümkündür. Çalış cildəmə. Şalvar düşür, biraz tez eləmə. Yaxşı ol. Keç, keç, keç. Dua elə keç. Sənin bəlkə aparatın xarabdır. Aparatın xarabdır? Səhər-səhər üç dəfə özüm gedmişəm, bir dəfə zildənmək qoyulsun. Gəl mənim, gəl mənim. Hər ehtimal aşağı, gəl nə deyirəm. Bir dənə papağınızı çıxardın zəhmət olmasa. Bəlkə papağına nəsə vardı, ola bilər. Dədəmin görünən olsun deyirəm, heç də yoxdur məndə, dəmir dümür. Biz burada anında işləmirik, cildəməməlisən, başqa variant yoxdur. Mən cildəmirəm, o cildir. Mən səni cildə yeri tapmalıyam, variant yoxdur. Çal papağını, papağınızı ver. Vay, sənəm, belə, belə, Rusiyada getməyə mən... Çıxardım papağımı da. Çıxardım papağımı, bir dənə zəhmət olmasa. Saqqa, nə deyirlər, onu elə də, hamımız tələsir. Çox maraqlı, çox maraqlı. Dədəmin görək, deyirəm ki, bu aparatıqdır, mən ne edir? Məndə heç də yoxdur. Yox, mən arxanım varım, onu qədər xayiş edirəm. Siz belə üst geyimin çıxardın zəhmət olmasa. Nəlatım, burada özcə yoxdur ki. Yox, birinci əhqabını çıxardın, əhqabdan başlayın. Əhqabını çıxardın. Çıxartdı, çıxart da. Tələsir, yalnız gedinməliyik ya. Çıxart da. Çıxartdı da, sən nəyin marağında sən, ha? Nəyin marağında olacaq? Qayda var, qanun var, çıxart, çıxart da. Yəni, işinlə məşğul da. Tələsirik də, tələsirik, qardaş. Onu susturmanın bir dənə yolu var. Siz bir yerdəsiniz. Çox danışa bilirsiniz. Ara, sən nəyin var, hazırlıq? Vırdın bir andı, son. Bir yerdəsiniz. Buyur, Asakala son mənzilə zəhmət olmasın. Qaçmaq lazımdır, Asakala. Rahat keçini. Cüldiysə cüldiyiz. Püç sənin aparat içində. Püç sənin aparat içində. Tam şübhələri aradan qaldırmaq üçün corablar zəhmət olmasa çıxalırsın. Ola bilər corablar nəsə yad, kəsici alət olunur üçün. Çıxarın corablar. Hər iş ola bilər. Corablar. Nə bax? Pardona girik. Masaj olacaqsan. Mənə yarım saatlıq yazdın. Yarım saat. Yarım saat masaj. Çıxarın. Ayağa bax, ayağa bax. İçinə ağızlarım olsun, belə Moskvaya gelmək. Belə Moskvaya gelmək olar, ha. Hazır ol. Mən sənə güvənləməsək, buyur. Amma mən buna güvənmirəm, ha. Mən buna güvənmirəm. Nə sabar da, nə sabar? Püş sənin içini olsun, ha. Nə istəyirsən, məndə işlə yox da. Qoy, çıxım, gedim uçətmə də, ha. Asakal. Hayat onu, nə tərk edir da, ha? Zirti kəsmədinə görə mən əməliyyatı davam elətdirməliyəm. Ona görə xaiş eləm, xaiş eləm. Bəli, bəli. Üst paltanızı, köynəzi çıxardarsınız. Ha, buna bax, kimə görə, ha. O vaxtı deyirlər ki, Rusiyata gedəndə qayıtmaq çətin olur. Bəli, ilişimsən. İndi gedmək də çətindir, ha. Üst paltanızı çıxarın, gəlin, zəhmət olmasın. Vay, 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 bütün vaxtımız... Anam, bu qaz torbasını kimə verim, ha? Ama bir adam topa mürəm, inanın sağlar. Bir də turbom var, daha bilmirsən. Xanım, bir dənə özü istəyirəm. Bir yerdəsiniz. Bəli, bir yerdəyik. Bir dənə balaca xayiş eləyə bilərəm. Bir dənə bu quruşu itili ver də məğrura, qurban olaram. İnan bayaqdan, səhərdən yığır, mən bu quruşu itili nağayram, bir dənə xayiş eləyirəm. Ay, qardaş, ayıb deyil mən qadın xeylağı bu quruşu itili aeroporta girim. Nə olub, əlində siqeyt girmirsən ki?
Kuruşu itildi. Ben böyle dedim. Ne dur? Aşağı yukarı 50 kilo çekişi var. Ver cevabını. Hadi bak benimle dildir otursun. Cevabını ver de. Ay kardeş kuruşu itildi. Bir yığıştır o tarafa. Bazı mağrurdu da. Yampı örtü yerir. Gören kimi tanıyasın. Bana böyle gelecek üstüne. Aza kal. Aza. Yeri geç de. Bir daha zahmet. Narahat orada yakınlaş insanlara birbirine. Ola ben bu gaspetin kime veririm hala. Öldüm hala da. Ay hala. Hadi hazır sus. Üzülsen bazı. Aa, bak. Tez ol da, ay, ay, ay. Telesir ye, hamımız yedim Ali, kurban olum, tez ol lan. Bak gedir işin. Narahat olmayın. Sen çatacım sen ona soyunduracaksın lan, narahat olmayın. Lan bu burada niye soyunur ya? Kardeş bu olmaz ya, bu düzgün de öyle böyle şeyler ya. Aa, bayağıdan ne bürdün soyun? Oy biz çeçek... Abi biz çeçek sonra soyunarsan da, görmüş sen. Soyun, ben de yaktı da öyle. Merhaba, anladım. Ne demek oldu kıysa lan? Bir yere susayım. Ama sen neyi bırakın biz bir yerde ya? Ben sana taşıyorum. Sen ne rahat edin ya? Sen zaman kurtardın, ben yola zaman çıkayım gidin daha. Merhaba. Çok hoşuma gelmişsin sen benim ya, sen soyundurun burada. Zihirlemezsin, geri git daha. Tez ol, tez ol, daha da vaktimiz yok. Geç dur. Ben de yandırma lan, geri git. Sen bu dakika senin aparatına bir yumruk koyacağım indi. Sabır olun Asaka, sabır olun olabilsin. Ne sabır olun bak ki? Ama ben sizi soyundurmuşsam ben değil sabır olun. Yok biz ameliyata devam edemeyiz. Haşem şalvanı çıkardı. Laf lazımdı bir de mahını koyun mahinden çıkardı ama çıkardı. sen diyorsan aklın getirin buna. Benim köylerimi soyundurum. Benim Aykay'la burada saklamışsan hala diyeceksin yere de soyu. Şalvanı zahmet olmasın. Çok rahatsız. Ne diyorsun öyle? Soyun. Bakmıram, soyun. Ya bak da bir tane olar. Bu ne adam? Hayır. Ben bu tangın lüleğini kime veririm ha? Aman özüm. Söyle sen de onu alacağım sende. Ölürüm. Neyden kaytaracağım özüme ya? Melli, ben bayağıdan bu adam aktaran vermeye oradan bakıram. Yavaş yavaş soyunursan. Salamatçın işçisi değil. Ya hey işsiz attır. Haydi ne olur ne yapalım. Ah bir tane işsiz bile gezmeyeceğim. Diğer üstünde nasıl demir yaparsan? Bu değil. Ama aramda yaparsam demiri. Demir yaparsan diğer üstünde. Ya güya demir yaparım. Hemen böyle bakarım sen kurşunlu adamsan. Bana bak bir yanda demir membersem yaparsan. Demir var da usta bunu da koyuyorum böyle kahiş ellem. Mağrurdu daha mağrur. Gel. Tamam dedi o. Tamam bu işime verim ala sen kaldı. Bak bırak ses. Sen mani olsam ya. Bildim. Gel. Ay gel. Bir daha kalsın. Bırak boşaldım. Bu ne işte ya? Ay hala. Belarus'a gitmeye bulamak ya. Tamam tamam. Ne diyor onlar? Ya abırsın abi ya abırsın. Ne abırsın? Ne baksana ki? Soyun lan. Soyun soyun. Rahat ol. Alen dolan dörse ki neyime bakacaksın soyun da. Ay susun. Eyvallah. Aparat hele böyle elemez ama bundan hesap var ki aparatı seçti. Evet yoktu. Her şey oldu. Göre ara kimi gelirdi. Bak bizim bazı. Ha bak. Alırsınız. Bilmem bu ses harabdan çıkır ama çalışın çıkmaz. Buyurun. Sen ölenler. Yaklaşın, yaklaşın Zahmet Hoca, yaklaşın. Ben sizi böyle teyyara bırakam bana. Ameliyat tarafımızdan devam elettirir. Kaşirem çıkardım. Çıkardım, tam arkanı olan. Çıkardım pijamanda. Ayçi. Hayca. Sen beni Rusya'da lüt yollamak istiyorsun. Ben Hollanda'ya gitmiyorum, Rusya'da gidiyorum. Sen beni niye oraya lüt yolluyorsun? Aradak şu. Hayır. Soyun değil, soyun da. Görün lan kardeş sende de. Soyun da. Ne yaparım sana şimdi? Ay biraz aç da aç. Ne olur ha? Ne olur ha? Sen de ne? Geç aç da aç. Ah sakın adam sen. Sasundan haberin var senin. Ne olur bana? Ne? Bir de mutut kardeşim, bir de mutut. Ne kışkırt ha? Hiç adam sen ha? Hani görür müsün sen? Olmaz ki. Ala bu ne neydi bu görmüş sen vaziyeti? Adı Mağrur'du verersen aeroportta onu. Ala gel. Ala gel bunu geri get. Ala dayı ne oldu ala gene kaldı. Beynim söndü benim soyun. Ha ala bak. Demir dümür var da bunda da. Beşe bomba parırsan beşe bella değilsen. Patladırsan. Ha benim bu aparatla. Ahıra gibi direk adam. Çekil. Derime kadar soyacağım. Soyun. Ne getti? Yok yok soyun. Koy getin bir tane. Yine ne kestim ha? Pardon. Sabah. Son, rahat son, rahat. Hacım, halledin. Sabah. Harun da ne yaparsan bilmiyorum. Dur. Yok, yok, yok. Amaliyet kalmadı.
Davam yoksa tamam. Ha, ha, bir dakika, aç. Aç, aç, bir dakika. Aç, aç, aç. Aç, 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 aç. Sana meydan lazım bir dakika, ne olur sana? Bir dakika, aç. Neyse, çok dərinə getmək lazımdır. Mən belə fikirləşəm ki, əməliyyatı başqa özə aparaq. Gəl sizi mənə hissə etsə yoxlama saqal, hissə etsə, hissə etsə. Bax, gəlin bana, yaxınlaşın bana. Mənim özümə maraqlı, deyək şey. Gəlin, inşaa baxaq hamımız, gəlin. Əlinizi, əlinizi, əlinizi. Bir dənə. Yoxdur. Hopsə əlinizi. Yoxdur. Görürsünüz, bax, bu hissədə cülti yoxdur. Ayağınıza. Əla. İndi hopsə ayağınıza. Əla. Təmizsiz, əslə çox təmiz kişidir. Yox, onda nəsə var, onda nəsə çıxır. Nə bax, sən bəlkə məni belə bölüb o toyuq kimi qanadları, budları belə yollayaq. Yox, yox, mən sizi yollayacağım. Bax, hələ ki təmizsiz. Bir dənə baş nahiyəcə, bax, baş nahiyəcə. Baş nahiyəcə. Yoxdur, bax, başda da yoxdur işte. Bir dənə aşağıya bax, arxa-arxa gedin, arxa-arxa. Yoxlayaq. Tam rahat olun, lan. Sən ol, mənim özümə bu dəqiqə maraqlıdır. Mənə bax, sən mən. Yo, əldə yoxdur, əldə yoxdur. Əsas oradır. Ver geçsin, ver, ver. Nə maraqlı cüldüyür, açakal. Ay, ay, ay. Biabır olduq, ha, sənə biabır olduq. Nə oldu? Nə oldu, be? Aa, mən belimdə mil var. Elimdə. Bacı, sən canın, sən də bağışda. Belimdə mil var. Bəs, aşaqqal, bunu denəm bayaqdan da. Bəs, bəs, denəm mil var, mən bunu söndürmüm də. Keçin, gedin daha, keçin, gedin. Göt paltarları da. Mənə bax, hala paltarlar bu. Mil var, mil var da. Mən denə bu cür deyən nədə axı? Başqa nə ola bilər, səndə mil olanda? Göt ola. Göt, keçin. Sən mənə görən olmadı. Biabır olaram, bu da yandırır, dalabalar yandırır. Həh, keçək də. Ay qız, keç o tərəfə, keç o tərəfə, yavrum, gəlmə. Nə oldu? Aa, məlahət. Nə mənə? Məlahət. Məlahət kimdir? Diyan, diyan. Arvadımın rəfiqəsi, məlahət. Kim? Sən keç, sən keç, sən keç, mən gəlirəm. Mənə baxın, tək uçuram mən. Ay qız, uç da, uç, gəlirəm mən. Gəlirsən. Nə deyib o? Ara, neçə edə uçursan, uç da, düz deyil mən. Gördülər də, uç. Bir dənə bunu bacıya verim də, qardaşım, qurma olaram. Sən can, burda keçsən. Nətər eləyək? Geyin, keç da, nətər eləyək? Mən sənə geyindirəyim. Aa, deyirəm, belimdə mil var, bunları arvadı geyindirmişdi mənə. Mən bunu tək nətər geyinim? Mən soyundurmaqşa baxıram, geyinmək məni gör. Gəl, gəl, mən yolda geyindirərəm, gəl. Gəl, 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 ağayla. Mənə bax. Hacı. Onu bir dənə ver mənə. Buyur, buyur. Nə almaz, geç sən. Nə olur? Gəl bura bir yəkəl. Ayrıq, gəl, gəl. Gəl bura bir yəkəl. Bacı, uşağı məktəbə yola salmalıyam. Müəllimə bir-iki tənə ləvazımat deyib. Mənim üçün də sözünüzü oyalım, bu məktəb ləvazımatının oyanası yoxdur da. Hal-hazırda bizdə çox gözəl kampaniyalar var. Məsələn, 12 dənəli rəngli karandaş qutusunun içərisində eyni qiymətə əlavə 2 sadə karandaş. Bundan başqa, biri-birindən gözəl karandaşlar, pozanlar, qələm yonanlar, markerlər, ofi və saytdan şagirdləri sevindirəcək karandaşlar. Hələ üstəlik ofsayt da izə nəşriyyatının biri-birindən gözəl kitabları, məntiq testləri də var. Onda xanım, siz belə eləyində, onların hərəsindən 3 dəstə yığın. Dayı, mən bu illəri sənin lazervi pul çatdıra bilmədim. Mənə bax, sən nəcəb burada? Getdim lazer servizə, Aleksandri Kandella aparatı aldım. Qabaqcadan 12.600 pul verdim. 48 aya, hər ay 1429 manat pul ödəyirəm. Bu belə hissələ mən eləyim də, intihası mənim ilkin ödənişim yoxdur. Ged ora, cəmi 1500 manatla biznesivi qur da. Servis xidmətlərinə 40% endirim. Ehtiyat hissələrinə isə 20% endirim. Salam, mənim üçün doktor. Midpoint klinikasına xoş gəlmişsiniz. Mənim ürəyimdən 5 şikayətim var. Narahat olmayın, narahat olmayın. Buyurun, keçək kardiologun yanına. Hə, zəhmət olmasın, keçək doktor. Müayənənin nəticələrinə baxdıq, ürəyinizdə heç bir problem yoxdur. Doktor, siz mənə səhv başa düşdünüz.
Mənim ürəyimdən şikayətim yoxdur. Mən bu yaşda aşiq olmuşam. Mənim problemim bundan ibarətdir. Axı biz nəyə edə bilərik? Mənim ürəyimin ritmini pozan burada işləyir. Bu çikodur. Bəli. Onları götürüm. Onlar. Qara ildırım. İri dənəli, duzlu, ləzzətli. Bu bütün dükanlarda var. Var. Doğrudan. Ay ki, sənə deməmişəm, mənsiz bazarlıq eləmə. Onsuz da bu ədviyyatları alanlar gedər ilğımdan alır da. Sən də orada alacaqdın da. Yox da, mən deyirəm, çəkiyin alardım, qram-qram baxardım və nə var, nə yox. Ay qız, onu açıq almaq olmaz. Min də adamın əl deyir. Hazır qablaşdırılıb. Özü də ilkin emal prosesindən keçir. Daş dəyirmanda üyüdülür. Hə, ilğım. Da bir yaxdan bəyənmürdün. Əşi, yox, mən də ilğım alacaqdım. Sponsorumuz Şassi Avto Ehtiyat Hissələri mağazalarıdır. Şassi mağazalar şəbəkəsi Denkerman, JP Group, Ashika brendlərinin askı sistem və əyləc sistemlərini, BBR Alman brendinin yağlarını, BSC Türk brendinin akkumulyatorlarını və yağlarını, Tatko Türk brendinin təkərlərini təqdim edir. Kreditlə də əldə eləyə bilərsiniz. Şassi, illərin təcrübəsi. Növbəti efir buraxılışı sona çatdı. Alqışlarınızla aktorlarımızı səhnəyə dəvət edirəm. Qarşılayın, Həsrət Həsrətov. Xəyalə Quliyeva. Nicat Rəhimov. Mənsur Çərifov. İlkin! Ənvər Abbasov! Müşvik Şahmendiyev! Mən bir şeyə başlaşdım ki, o üçün soyunmaq lazımdır. Kənan qazet gör, nağarıram mən, mənə bax. Mən Zarina Qurbanova! Sonra bizə dəstək olan şirkətlərə, butiklərə təşəkkürlərimizi bildirmək istəyirik. Gözəl geyimlərimizə görə Elmola, bu isə butik, Qara Yeşilyalı, bir də Dəniz butikə təşəkkürümüzü bildiririk. Və təbii ki, bir təşəkkürümüz də dostlar bizim Axçəymədir. Axçəymə bir gürültülü alqışlar. Və Axçəymə sizin tüm xanımlarımızı qarşıdan gələn bayram münasibətindən təbrik edir. Eləcə